Deputatınızı tanıyırsınız mı? Azərbaycan var. Aha. Tanıyırıq, o köhnə deputat olub, 2-5 illik olub, işləyib, heç bir rayonu, heç bir kömək bizə eləməyib, heç nələ maraqlanmayıb, qaz filan qiymət, o şey qiymət, işıq, nə bilim, nə yolumuz, nə soyumuz, heç bir bizə köməklik olmayıb. Deputatlıq nə deputatdır, ancaq heç onun üzünü də görməmişik. Gəldi Balaxusara, təzə seçiləndə bir dəfə görüşdü, 10 il bundan qabaq görmüşük. Hər axırıncı dəfə bir dəfə görüş Balaxusarda gördüyümüz onu. Odur, budur, biz bu deputatı görməmişik, heç bir xeyrimiz tanımırıq da bizə heç bir köməkli göstərməyik. Heç nə görməmişik biz, heç deputata görməmişik biz gəlib. 51 saylı Xusar oyun üzrə Azər Badamov. Azər Badamov, mən heç boşa tanımırım onu. Tanımır, mənim kimi yüzlərli, minlərli bu cəmaat, xalq, millət tanımır onu. Maraqlanmır. Heç kim, heç vaxt, hamısını dedi də, qadınlar dedi, düz deyir. Maraqlanmır. Gəlib bir dəfə maraqlansın da bizlə. Biz yığışmışıq burada, burada bir-birindən əksik, yüksək dərəcəli adam, cəmaat burada oturmuyub. Hamısı bir tikə çörək üçün otururlar burada. Soyuqda, qarda, yağışda. Tanıyıram, bəli. Elə bir müsibətdən görmüşəm. Hə, əlaqəm olmayıb. Bizdə kim maraqlanır ki, o maraqlansın. Bu vaxta kimi nə olub ki, indi bundan sonra o olsun. Yox, heç kəs tanımaq da istəmirəm. Niyə? Hələ də mənə nə inir ki? Heç kəsi tanımıram. Hamısı karmanda pulsa, yaxşı əmallıq olsun, yaxşı yaşayış olsun, yaxşı cavab olsun, yaxşı iş olsun. Bu bir şey deputat. Deputat nə eləyəcək ki? Getkinə. Mən heç beni tanımıram, getməmişəm də. Ancaq sizdən xahiş edirəm, deyəm bunlar kimi olsam. Xeyr, xeyr, mən tanımıram elə bir adam. Xeyr. Görməmsin. Deyirlər ki, dəsə çıxış edib, ancaq özüm görməmişəm də, yəni müşahidə eləməmişəm. Yox, mənə maraqlına heç kim olmayıb da, mən heç kim tanımıram da. Yox, valla tanımıram. Heç hansını tanımırsan, görməmişsən? Görməmişəm. Görüşlərə gəlibmi? Bilmirəm, mən görməmişəm, qalan mən deyə bilmərəm. Görməmişəm, bizim üçün heç nə eləməyib. Görməmişsən? Yox, tanımıram. Görmüşsünüz mü heç? Yox. Sizlə maraqlanıb mı? Yox, tanımıram, heç tanımadım. Keçmiş deputatınızı tanıyırsınız mı? Eşitmişəm mən, çox, yəni görməmişəm də. Adı nədir, bilirsiniz? Soyadım məncə Badamovdur, nədir, ancaq özünü tanımıram. Sizin dairədən, bax, yaşadığınız ərazidən bir neçə namizədlər öz belə deyək, namizədliyini rəsul edir. Bütün namizədləri tanıyırıq, biz əmin eləyirə səs veririk. Cavan qadrımızdır, cavan uşaqdır, yerlimizdir, irəli gedir qadrımızdır. Ən layiqli namizəd düşünürük onu biz. Bəli, düşünürük. Ən layiqli namizəddir. Əmin Əliyev. Natiq oğluna səs veririk. Ona görə ki, qaz filan qiymət, limitdə hamısı. Nə sonum, aylarla bir soyuqdur biz üçün. Nə uşaq pul ala bilmirik, nə heç nə ala bilmirik. Nə sosial yardım, məsəl üçün, kefi istəyənlər sosial yardım verir. Rayonda hər şey korrupsiyalandı. Heç nə, heç bir şey eləmir. Ona görə, nə üçün sosial yardım vermir? Niyə bir uşaq pulu vermir? Niyə? Əgər sən bizim deputatımızsansa, məsəl üçün, sən bizim rayonumuzu timsal eləyirsənsə, həm 51 saylıdan, bu dağı bu paylayıb. Bu oğlanı. Bu oğlandı. Bu dağı, Əliyev Namiq, Natiq, Əmin Natiq oğlu. Ha. Bu deputatlığa namizəd, məncə bu namizədliyə şey aid adam deyil. Niyə bir dəqiqə əhali uşaq pulu almır? Niyə sosial yardım hamıya, əksər cəmat sosial yardım, kim pul verir o alır sosial yardım. Axı deputatın ixtiyarı var ki, Milli Məclisdə şey qaldırsın. Məsələ qaldırsın, əhalinə gəlsin, görüş keçirsin, bir dəfə bazarda görüş keçirsin, bir dəfə avtovazlarda görüş keçirsin, bir dəfə kənd cəmatına maraqlansın. Cəmat desin, sizin suyunuz varmı, sizin işığınız varmı? Bunu paylayıb gitmək nə deyil, ə? Bax, bunların üzünü, canlı olaraq. Ha, görmüşük, gəlib deputat, gəliblər. Gəlib. Özləri bilə bilər. Dep platforması da var da burada. Oxumuşam. Heç danışıbmı ki, özündən mən bunu eləyəcəm? Danışdı, yəni yazı sualtə də verdi bizə, üzə danışdı burada. Amma, biz belə deputatlara inanımız yoxdur. Ona görə ki, əhali bu dəqiqə çox yanıqlıdır. Həm dövlət, bu prezidentimizin belə şeylərdən xəbərlər yoxdur ki, vəzifəli şəxslər vəzifələrindən istifadə edir. Bəs deputat ona görə də çatdırmalıdır. Çatdırmır. Amma məsələlərin çatdırır. Vəzifəli şəxs belədir ki, vəzifəli şəxs vəzifəsindən istifadə edərək, əgər cəmaatın məsəl, öz xeyrinə görə əlləşirsə, onun üzünü barəsində cinayət qaldırmağa məsəl üçün şey var, məsəl ixtiyarı var. Ona görə ki, prezidentimiz özü deyib ki, mən cəmaatın, xalqın xidmətçisiyəm. Prezident belə deyir yerdə, bu cəmaat, fəhlələr, bu vəzifəli şəxslər özlərini çəkirlər, vəzifələrini istifadə edirlər, ancaq özlərinin korrupsiyası, özlərinin xeyrinlə, özlərinin hər şeyin, özlərinin xeyrinlə əlləşir. Əhalinin, kəşçinin, kasıbın xeyrinə heç kim əlləşmir.
Biz istəyirik ki, kənddən, cəmaatdan, kasıb cəmaatdan olsun deputat da. Onda kəndi məsələlərini də yaxşı qaldırsın, yaxşı da həll etsin. Başa düşdün mü? Biz bunu istəyirik. Tək mən yox, cəmaat hamısı onu tələb edir. Ancaq internet kanallarına baxırıq. 13-cü kanal mən sizin kanalınıza hörmət bəsləyirəm, izləyirəm sizin kanalınızı həmişə. Uca 125 nəfər o deputat parlament buraxılıbdır. Bəli. Buraxılıb, buraxıldı. O 125 nəfərdən arada 1-2 dənə cavan var. Onlar veriblər namizədi. Qalanlar hamısı yenə həmin adamlardır, həmin deputatlardır. Köhnələr. Köhnələr də, qocalar da hamısı. İndi bax, kimi layiqli görürsüz namizəd, favorit özünüz üçün? Mən heç kəsi. Heç kəs, istəmirsiniz. Allah olsun sənə. Heç kəs, bizim içində o qədər yara var ki, bu formada olaram mən. Qəşəng deputat olsa biz üçün, yaxşı deputat olsa. Gəlib məndən xəbər alır, sən yetimlər saxlayırsan mı, sənin yerin var mı, sənin qazın, işığın, su. 2 il ev sumla doldu, heç kəs xəbər almadı, heç icra da məndən, heç kəs. Var mı problemləriniz? Çox, çox, kimdir sənin problem, qoy deputat oldu, mənim problem həlləyir, yox. Eləmir. Abala, üzüm əllərindən üzüm zəhməti nə həlləyir? Bizə fəalələrə baxan, qədrinə qalan cavan qadr lazımdır. Üzüdən Rəşadı istəyirəm. Zavodlar da xarab olmasın. Rəşad. Bu cəmaatı istəyirəm ki, bu cəmaatı bir dənə kömək eləsin. Bu cəmaat də buna imkan. Cəmaat da bu. Yəni, bir dənə kömək eləyin də bu cəmaata. Xahiş edin. Mənə baxmayın, bu cəmaat ancaq, bu cəmaatdır, bu cəmaata kömək eləyin. Bizdən xahiş edirəm ki, İlham Əliyev, bunları kömək eləyin. Oldu. Emini elə görürəm də, şəkillər görürəm orada-burada. Amma belə tanımıram, nə taradam, kimdir o, nəçidir. Belə şəkillərdən belə tanımıram. Səs kimə verəsiniz? Deyə bilmərəm ola. Hələlik ki, belə tanımıram, kimlər var, nə taradımlar var. Bax, indi namizədlər var, bir neçə gənclər də var içində, orta yaşlı adamlar da var. Onlardan hansını parlamentdə təmsil olunmağını istərdiniz? Onlardan, məsəl üçün, Əliyev, Əliyev, adı nə idi, Əliyev? Emin. Emin. Elə deyil, Emin, yuristdir, hüquqşünasdır. Cavan adamdır, enerjişindir. O təmsil etsəydi, yəqin ki, yaxşı olardı. Çalışaram iştirak edin. Səsələ Əliyev Eminə verər. Bu oğlanı Emin Əliyev. Çox gözəl oğlandı, savadlı oğlandı. İstərdim ki, deputatlığa o namizə seçilsin. Namizətlərdən onu tanıyırsınız? Tanıyıram, həm də ki, istərdim ki, o olsun. Niyə ki, vətənimiz uğrunda, dövlətimiz uğrunda necəsə belə bir savadlı insanın oturmağı orada biz üçün də xeyirdir, biz üçün də irəlişdir. Bəs keçmiş deputatınızı necə tanıyırsınız? Onu tanıyırıq, neysə, bəlkə də. İşləmədi deyirsiniz? Deyirsən, nə bilim, bəlkə kim üçün seçdiyi bizə görə nə, yox. Problemlərinizi heç işıqlandırdı mı, Milli Məclisdə qeyd elədi mi və ya gəldi sizlə görüşdü mü heç ötən 10 ildə, 5 ildə? Vallahi, yox, görün. Yaxşı oğlandı, yaxşı yoldaşdı, yox. Bəli. İstərdim ki, məsləhət bunu görəsək. Öz içinizdən biri olsun deyirsiniz. Bəli, bəli, bu çox savadlı oğlandı, çox yaxşı oğlandı, xeyirxaqdı, istərdim ki, emin olsun. Maşında da maşallah onun şəklini gəzdirirəm. Sağ olun. Getmirəm, getsəm də fərqi yoxdur. Seçilən üsuzdur seçilib, özləri bilir, dövlətlə mənə aram yoxdur. Yox, bu saat baxdığım şəkilə oxuyub, tanımadım o şəkilə. Maraqlanırsınız mı ümumiyyətlə seçkilə? Yox, yox. 9-unda səs verməyə gedərsiniz mi? Yox, heç vaxt getməmişik, nə də o şey xəbərimiz. Gedəndə deyirsiniz? Yox, heç vaxt. Deyirsiniz ki, seçsəz belə, onlar sizi gününüzə ağlayan deyil, belə deyək, doğru dedəlisək. Yox, heç kəs ağlamır, onsuz da. Hamı bilir ki, heç... Yoxdur da heç ağlayan, kimdir, kimi qulaq asan bu saat? Getdim də, mən getdim, səs verdim. Ha, maaşı nəyir? Nəsə eləyir maaşı? Yəni, özünü doğrultmur. Yox, maaşı nəsə eləyir? Mən taksi işləyirəm də, maaşı nəsə eləyir? Nəsə işləməliyəm mən taksi? Gidib arası işləməliyəm də. İş yerlərdə yoxdur? Yoxdur. 20 ildir mən qeydiyyatdayım. Məşğulluqda. Mənə dövlət nə verib? Dövlət mənə qeydiyyatdayım da orada. Gəlib deyib ki, gələ 50 maaş, 100 maaş verib.
aylarla adamında eləmək ki.